misin Günay? Hayat yoldaşın, kohumla, konuşuyla mukayeseyle olmaz. Sen onları istenilen vakt hayatından silebilirsin. Sıkıp gidebilirsin. Ama hayat yoldaşın değişmeye olmaz. Bilsen, dözülmez hali olsaydı diyerdim ki kızım gitme. Ama görsen onlar sen aktarırlar, sen arkanıza gelirler, zenk vururlar, kayıtmağını isteyirler. Demeli onlar sana değerli bir insan kimi bakırlar. Dayı, ben o eve kayıtmayacağım. Sen niye böyle kötü karar vermişsin? Böyle söhbəti seninle danıştığıma göre çok özür istedim dayı, ama yani bilirsiniz de, ben mətləblə uşağa göre evlenmişim. Fikirləşdim, kızın anası yoxdur, ben ona analıq eləyərəm, o mənə övladlıq eləyər. Ama uşaq istəmir de məni. Daha uşağın bütün psixologiyası körlənib. Çalışdıqca nəyisə düzeltmək istədikcə daha da hər şeyi körlüyürəm. Belə uşaq böyütmək olmur axı. Kızım, sən de mənim bağışlayın, de həyatdır. Vaxt keçər, sən özün daha ne olarsan, fərəh də yavaş yavaş səni qəbul edəyər. Yox, Eday, mümkün deyil. Xahiş edirəm, bir də bu mövzunu açmayayım, mən doğrudan pis oluram. İndi qərarım səhvdir, düzdür. Her nədir, nə olar, qərarımın arxasında dayanım. Şefiye, önce Günay'la danıştım. Ama tam başa düşebilmedim ki. O niye deyir ki, ben qəti qayıtmaq istəmirəm? Nasim, Günay mətləblə kağız üstə evlidir. Fidan, ne olup sana? Fidan, ne olup? Kaldırma. Gözü. Fidan. Baba, getirin de Zemne Hanım'a sağ ol deyin. Öz aramızda sizde de böyük yüreği var. Kızı olan mı değişmiş? Zemne Hanım öyle istedi. Biz ne yapabilirdik? Oldu, sağ olun. Belki mənə niyə çağırdığın səbəbin deyəsən. Dayı, öz bacısı oğlunu niyə görə çağırır səncə? Görmək istədim. Dedim, görüm nə var, nə yox. Maşallah, maşallah.
bacı oğlu dayının yadına neçə illərdən sonra düşdü. Qoy bizi illərlə bir-birimizdən ayıran tansın, mən yox. Bəlkə düzünü danışaq. Yaxşı. Vəziyyətini bilirəm. Nə var, nə yox. Ona görə də istəyirəm. Sənə kömək edin. Hardan bilim ki, məndən istifadə eləmək istəmirsin? Neçə illər sonra görüşürük. Bu da sənin, mənim səmimiyyətinə münasibətin. Sən mənim bacım oğlusan. Mənim sənlə düşmənçiliyim yoxdur. Mənim düşmənçiliyim sənin atanlandı, əminləndi. Bacımın oğlanları isə mənim əzizlərimdir. Bacım mənim atamın yadigarıdır. Onun başından bir tük əksik olsa, dünyanı dağıdaram. Sən də qardaşsan, mənə başa düşərsən. Hə, bacı oğlu. Bacım əzab çəkdi, ya onun uşaqları əzab çəkdi, mənim üçün eynidir. Ona görə də istəyirəm, sənə arxa dayaq olum. Nəsə inanmağım gəlmir. Düzünü deyim. Buyur. Yaxşı. Qoy düzünü deyim sənə. Nə vaxta qədər mən ona nifrət eləyəcəm, o mənə nifrət eləyəcək. Mən ona kin saxlayacaq, o mənə kin saxlayacaq. Bu düşmənçiliyin axırı yoxdur. Başa düşürsən? İstəyirəm, sən vasitə ilə münasibətlər düzəldim. Sənə kömək eləyim, Nazim sevinsin. Nazim sevinsə bəlkə, bəlkə barışdı mənlə. Yaxşı, indi mənə təklifin nədir? Nə olacaq? Bir vəzifəm yox, bir şey yox. Olan qalanım bu şirkətdir də. Təklif eləyirəm ki, gəl. Bu şirkətdə mənlə bərabər işlə. Nə deyirsən? İlkin telefonu cavab vermədi? Yox, telefonu sönüydü. Fidan, nə oldu ya sənə? Dünəndən heç nə yeməyib onu gözləmişəm. Təzyiqin elə ona görə düşüb də. Gör özünü nə hala qoymuşsan. Hər şeydə, hər kəsdən əvvəl insan üçün əsas öz sağlamlığıdır. Adam xəstələnəndə ən əzizinin belə təsəlli verməkdən başqa əlindən bir şey gəlmir. Ona görə sağlamlığına fikir ver bizim.
Ben de təsili yardım yola saldım. Sen əməlli qorxutdun bizi. İndi necəsən? Yaxşıyam. Niye gelip çıkmadı eve? Telefonu söndürü be. Deyirəm belki bu da Rəşidin yolunu gedir. Ağzına gələn danışmaya. Dünəndən bir söz demirsən. Nə oldu o günay söhbətinin axırı? Cavab gözləyirəm. Nə cavab? Getdim dayısıyla danışdım. Dedim ki, günah qayıtsın evə. Niyə ata? Çünki elə lazımdır. Sən pis olma, bala. Bu həyatsı gətirməyincə əl çəkməyəcək. Düz deyirsən, əl çəkməyəcəm. İstəyirəm ki, günah qayıtsın evə. Və siz də ondan yola gedəsiniz. Nə oldu? Dayısı söz verdi ki, göndərəcək qızı. Demədi, amma məncə aqsaqqal bu məsələni həll eləyəcək. Mən istəmirəm bu evə gəlsin. Fərə, uşaqlıq eləmə. Dedim ki, Günay bu evə qayıdacaq. Siz də ona hörmət eləyəcəksiniz. Gözün elə telefonda qalıb. Neyinim? Cavab gözləyirəm də. Düşük, oğlu, düşük. Elə bir 15 yaşı var. Qız dalıcan düşüb. Kim idi sənə iş təklif eləyən? Nalə, tanımırsan. Bax, niyə belə edirsən, Rəşid? Özün neçə gündür arzulamırdın ki, iş tapam, iş tapam. İş ayağıma qədər gəlib də, niyə qiymətləndirmirsən? Nalə, başa düşmürsən, ey. Bu adam atamın düşmənidir. Razı olsam, atam tüpürər üzümə. Atan onsuz da tüpürür də üzüvə. Ata olardı, oğluna yiyə çıxardı, kömək eləyərdi. Mən acından ölərəm. Amma atamın düşməninə baş əymərəm. Yaxşı. Amma bundan sonra gəlib mənim gözümün qabağında ağlama işitdin. İpi də ora kimi az. Paltar ara asacam. Dünən gecə haradaydın? İndi haradayımsa, elə gecə də buradaydın da. İşlər çatdırma lazım deyə. Gör, nə qədər iş dökülüb qalıb. Mənim şirkətimdə mənim müdürü eləməyi. Mən öhdəmə nə sürsən, onu da eləmişəm. Əlimdən bu gəlir. Bu şirkətdə işləyirsənsə, əlindən gəlməyəni də eləməlisən. İlkin, iş. Bəs də, bir yaxınlardan maraqlan da. Telefon niyə sönmürsən?
Zarətkası qutarıb da qoymuşam zarətkaya da. Sər-sər fidanı təzgir. Ayqız, biraz yemək yesən yaxşıdır. Təzliqin yenə düşəcək aşağı. İştahım yoxdur, Nəsim əmi. Yeri yıxlandı, deyərəm sənə. Ülkər, Elçin işə gedib çıxıb. Hə, çatıb. Bilmirsən, ilkini görüb ya yox? Görüb. Halımın pis olduğunu dedi. İndi iclasladı, çıxan kimi sənə yəqin ki, zəng eləyər. Gərək deməzdi, narahat olar. Bacı, kişilərin ipini boş bıraxmaq olmaz. Sonra yığa bilməzsən. Fidan, mən zarafat eləmirəm. Çox işdə qalmağa vərdiş eləməsin. Demirəm dalaş, amma deyilən ki, darıxıram, qorxuram. Qoy bilsin ki, işdən vacib ailəsi var. Səni. Bəhram. Uyan. Ha. Dur da dur. Saat gör neçədir. Casım var, yatıb qalmışam. Cibində siçan oynadanlardan olsaydın, deyərdim ki, can, yazığın yatıb qalmağa yeri yoxdur, elə burada qalıb. Bir söz var, baxır itə kim hansı gözlə baxır. Başa düşmədim. Demək istəyirsən ki, mən çirkinliyi axtaranlardan, ha? Əsas odur, gözün gözəllik gördü. Çıx get burdan, cilasım var. Bəlkə çox sağ ol deyəsən mənə, hə? Mən olmasaydım, hamı gəlib görəcəkdi sən necə ciddi işləyirsən. Yaxşı, xoş getdin. Nazim dayananda danışıb ki, mən razı sağ olsun. Bilir ki, dayımın sözü mənim üçün nə qədər vacibdir. İndi gedəcəksən? Hə, amma öz evimizə gedəcəm yəqin ki, rayona qayıdacam. Niyə? Ufam, mənə elə gəlir ki, dayım məndən bezib. Əslində, onu da başa düşürəm, evdə bu qədər adam var. Yəni, mən artıqam ev burada. Yox, ay günah, yox. İstəyirsən, Nazim əminin yerinə and içərəm. Nazim əmlab nə desə də, insan dildə çox şey deyə bilər. Sən axı onun ürəyini bilirsən, onun ürəyini bilirsənsə, düz başa düşməlisən onun.
bilim be. Ben sana ümumiyyətlə deyirdim ki, sen eve gidersen. Çünkü bana öyle gelir ki, mətləb seni sevir. Ay Ofeliya, ne sevmeyi? Bu adam kızına göre öyle davranır. Yani özünü sevirmiş kimi aparır ki, ben oradakilara dözüm. Yox, məncə yox. Belki bilmirəm, mənə elə gələr ki, mətləb səni qaytarmağa çalışır. Bir insan, bir kişi səni sevirsə, səni qaytarmağa çalışırsa, səni itirməkdən qorxursa, bu çox dəyərlidir, Günay. Biz nə qədər qürurlu olsaq da, nə qədər güclü görünmək istəsək də, yenə də bizim sevgiyə, qayğıya, dayağa ehtiyacımız var. Məncə fikirləş bunu. Nəsəyə məndən nə qədər danışmaq olur. Rəşid nə edir? Heç olmasa gəlir uşaqlar görməyə. Yox, heç. Rəşid neçə gündür ki yoxdur. Mən də bir qırağa heç uşaqlarını da gəlib görmürüm. Yəni belə biveç kişilər də var. Ləman, başıma gələnləri eşitdim, lap ürəyim partladı ye. Dedim, gəlim səninlə özüm danışım. Ay qız, o cür yağlı tikə tapmasan, istifadə elə də. Akif bilsə ki, Bəhram onun oğlu deyil. Zəminə boşayıb səninlə evlənəcək. Narahat olmam. Hər şeyin öz vaxtı var. Vaxtı elə indidir də. Qoy bunu saytda yazın. Həm sənə sərf eləsin, həm də mənə. İkimizin də xeyri olsun. Ay, ay Sevda, bəsdən narahat oldun. Akif mənim yanımdadır, hər şey yaxşıdır. Bir dənə uşaqları dünyaya gətirim, ondan sonra baxacam. Bir də ki, əlimdə şantajdır da, saxlamışam, nəyə pisdir ki, bax. Zəmnəni istədiyim kimi şantaj eləyirəm. Barmağımda o tərəfə, bu tərəfə belə qəşən fırladıram. Nəyə pisdir, bax. Nə olar, qoy onu sayta verim, mənə də sərf eləyəcək. Bəsdir də. Hoş gəlmişsən. Sevda rəfiqəmdir. Salam Akif müəllim. Yaxşı Ləmas, mən gedim. Balalara yaxşı bax. Görüşürüz. İyi sağ. Oturup durduğun adamlara niye fikir vermiş? Sevda ilə qız deyil. Yaxşı insandır. Ben mən sənə dedim ha. Orada burada bir şey bilsən, məndən incimə. Bura... Bizi acılamağa gəlmisən? Əslində gəlmişdim ki, gedək. Haradasa yemək yiyək. Amma dilxor oldum. Sən yadından çıxartma. Yadından çıxartma ki, mən kiməm? Oturub durduğun adamlara fikir ver. Xoş gəlmişsiniz, qaynata. Ağzına gələn danışmay qız. Rəşidi çağır. Rəşid yatıb. Ged oyat. Salam ata.
Ben vakti kimi yatarsan ha fil kulağımı. Ata yine ne olup? Sen her defa bana ata diyende utanıram. Senin kimi terbiyesini terbiye etmişim, bilmirəm. Ata belki niye göre əsəbləşdiyin səbəbini deyəsən? Həkim sənə deməmişdi. Necatın yanına dəyərsən arada. Hə? Ər kimi bildik. Zibil vedrəsinə tullanasın. Heç olmasa ata kimi bir şey yara. Gələcəm. Uşaqların yanına boş gəlmək istəmədim. Bu cür yatmaqla sən nə vaxt əli dolu olasın ki? Beynin ancaq bicdi yeşdir ki, ardan biraz havayı pul qat deyim. Ata qurban ol, nə ola? Bəs də donladın. Qurban olasan sən o uşaqlara. Birincisi, o uşaqlara gəlib dəyirsən. İkincisi də bir ayın tamamında gözüm səni görməsin burada. Bildin? Hayatsız da götür, rədd ol, çıx get burada. Yine gelip ağzına gelen danıştı. Malum min defa sana demişim ki ailem hakkında giz giz danışma. Ne danışırsan sen? Sen Xeyrullah hamının tarafını saklıyorsan. Niye icazə verirsen benimle gelen giden ağzına gelendisin? Necə kişisin sen? Ayaqdan danışmırsan. Nəcəb gəlmiş sənə? Keçən dəfə sənə dedilərim, bir də danışmaq istəyirəm. Narahat olma. Pis olmamışam. Akifin qızı olmamaq mənim üçün şərəfdir. Fidan, aslında bilirsen... Məhram, belki sen için qan qohumluğunun bir mənası var. Ama mən için yoktu. Hayatta ne olursa olsun, seni kardeşim kimi çok isteyeceğim. Kabul eləsən, həmişə bacın olacağım. Yazığın gelmesin Bəhram. Sen hemşe benim yanımda ol. Məhəbbəsimdir. Neynirsən? Yavaş ol da. Atavın oldu sana. Qınamıram. Bağışla. Buna ne olur? Dəyişib elə bir. Mənə yazığı gəlir. Ana, neynirsən? Heç nə qızım, dünəndən çox pisəm. Bəhram yoxdur ortalarda. Zəng eləyirəm, cavab da vermir. Bayaq buradaydı, narahat olma. Niyə? Sizin qızınız olmadığımı bilib axı. Mənə təsəlli vermək üçün gəlmişdi. Çox pis oldu. Ay, yazıq uşaq. Bu işin yaxşı tərəfi odur ki, barışdıq. Şükür. Gəl.
Geldinse demeli, dediklerim bu arada yaxşı yaxşı fikirləşmişsən. Buraya kadar gelmişimse demeli fikirləşmişim. Onda təbrik edirəm seni. Evvelce bir şartım var. Ne şart? Mən heç vaxt atam gelin şirkətiyle özbəöz gelmeyeceğim. Sən ne danışırsan? Sən ne danışırsan? Mən Nazimle özbəöz gelmek yok. Mən onunla barışmak istəyirəm. Mən de istəyirəm ki işləyib pul kazanım. Bərək Allah. Sən anama oxşamsın. Çox zəhmətkeş oğlansın. Yaxşı, şimdi ben burada ne iş görürsün? Darıxma. Gel bir evvelce seni kucaklayayım. Dayısının balası. Rəngli paltarlarla yumsan? Hə. 10 dəfə maşını işə salmayacağım ki. Pul yazır. Gör nə günə qalıb, nə gələcəm məktəbə? Sağ olu deyə bana. Yuya bilmirsən yumada. Bərik Allah sənin tərbiyənə. Kızım. Fikir verir mən, nənən yaşlı adamdır da. Ama... Öz aramızdı. Günay belə səhvlər eləmirdi ya. Düzdür, nənəmdən yaxşı yurdu. Ama o yumağı da mənə lazım deyil. Fərə, biz seninle bu barədə danışmışdıq, düzdür? Ata, mən bu dəqiq köynəyimi dərdin çəkirəm. Nə gələcəm məktəbə? Qızım, get əynivi dəyiş, gedirik sənə təzə köynəy almağa. Bu niye sönüp? Vay vay vay, gör neçə dəfə kişi zəng eləyib. Salam Nazim dayı. Necəsiz? Günay razılaşmadı. Yaxşı, sağ olun. Xəbəri kim yayır, ha? Nə xəbər? Bax da. Bu nədir? Nədir bu? Zəminə, özünü bilməməzliyə vurma da. Bu məsələni bir sən bilirdin, bir də mənim işçilərim. Şükür Allaha ki, sir saxlamağa bacarıram. Sən öz işçilərindən soruş. Rafiq, bu şirkətin mətbuat xidmətinin rəhbəri sən deyilsən. Onda səndən bir şey soruşmaq istəyirəm. Bu bizim İtaliyadan gətirdiyimiz modellərin
nətər olur ki, hər yerə yayılır, hə? Nə reklam? Ha, belə reklam olur? Hə? Sabahçılar zəng yaz, rədd ol, çıx get işdən. Mənə bax, ha. Elə eləmə ki, gəlib orada sən təfimin altına salım. Nə oldu, gördün? Dediyim sənə işçilərin işidir. Bala, nə olub sənə? Bu nə haldır? Günay, mən səndən danışmaq istəyirəm. Nə lazımdırsa danışmışıq. Mən bilirəm. Bilirəm ki, səni o evdə çox incidirlər. Amma mən onlarla danışmışam, onlara hər şeyi başa salmışam. Bir də belə şey olmayacaq. Xahiş edirəm, qayıt evə. Mətləb, ora heç vaxt mənim evim olmayıb. Mən səni başa düşürəm, Günay. O gün biz danışdıq, mənim dediklərimi sən yəqin ki, başa düşmədin. Amma mən doğrudan da bunu ürəkdən deyirdim. Mən istəyirəm ki, sən mənim evimin, sən mənim ailəmin, sən mənim ürəyimin sahibi olasan. Mən səni çox istəyirəm. İstəyirəm ki, sən qayıdasan evə. Sən biraz babat olmuşsan, hə? Sən soruşandan yaxşıyam. Desən küsmüşük, hə? Küsərəm də. Bilirsən, halım pisləşib. Bir dəfə zəng eləyib soruşmursan. Yox, bayaqlar zəng vurmaq istəyirdim. Hələ telefonu götürdüm, zəng vurum, yeni layihə gətirdilər. Başım qarışdı, zəng vura bilmədim. Güvəndə sən iş güzərsən də. Boynu qalda yalan danışma. Mən bilirəm axı, sən iş adı ilə qızla görüşmüsən. Ay, yaxşı. İlkin. Ayıp olsun sənə. Demək, gecə ona görə evə gəlməmsən. Sən də həyat yoldaşını aldadan. Sənə sual verdilər. Nə baxırsan, hə? Dəvə nal bəndə baxan kimi nə baxırsan? Nə olub yenə? Siz ikiniz də yalancısınız.